Salam, hörmətli kanal izləyicilərimiz. Masazır qəsəbəsi yeni Masazır yaşayış kompleksində yeni mənzilimiz satışa çıxıb. Mənzil 12 mərtəbəli binanın 6-cı mərtəbəsində yerləşir. Gördüyünüz kimi təmirdən yeni çıxıb. Mənzilimizin ümumi kvadrat sahəsi 56 kvadrat metrdir. Çox keyfiyyətli təmir olunub. Keçərkən belə bir zal. Zaldan keçərkən mətbəx. Gördüyünüz kimi mətbəx çox geniş saxlanılıb. Mənzilin hər tərəfi istilik sistemlərlə təchiz olunub. İstilik sistemlərdən əlavə istilik radiatorlar quraşdırılıb. Ev opşik yoxluq oldu. Bu mənzilimizin heyvanıdır. Görürüz ki, traktif olan xəttləri. Gecə vaxtı olduğu üçün görsənmir, amma duz canı çox gözəl, çox möhtəşəm mənzərə saçılır. Mənzildə keyfiyyətli materiallardan istifadə olunur. Gələkən belə bir sanitar qapşağı. Düş kabin. Mənzilimiz qazı qutu binada yerləşir. Abunə olmağı unutmayın.